Bar ilaha, bendeyi üsyan gerem. Cürmimi əf etməsən, mən neylərəm? Adı və Qur'anı və qurban olum, süfreyi ihsanı və qurban olum, gəlmişəm ta mən də mehmanın olam, rizxavr-ı xan-ı ihsanın olam. Gözlərim yaşı dönüb ya Rəbb silə, qorxuram ondan, qorxuram oddan ilahi rəhm elə. Fikri ateş gerçi zar eylür məni, bəxşişin ümmidi var eylür məni. Ruhimi üsyan qaraldıb tar edib, nəfs-i əmmarə məni bimar edib, əllərim boşdur, günahım çoxdur çox. Namı-i əmalimin tərifi yox. Eylürəm tövbə, günahım əff elə, hər xata və iştibahim əff elə. Feyziyəm, feyziyəm, əbd-i günəhkar və zəlil, mən zəlilem, sən vəliyyə Rəb cəlil, gəlmişəm dərqah və pak olmağa, layiq-i mi'rac, əflak olmağa. اللهم قوني فيه على إقامة أمرك وأذقني فيه حلاوة ذكرك وأوزعني فيه لأداء شكرك بكرمك واحفظني فيها بحفظك وسترك يا أبصر الناظرين. Ey Allah, mənə bugün öz əmrini bərpa etməyə qüvvət ver və belə bir gündə mənə səni yad etməyin kirinliyini dadızdır və öz kərəminlə məni şükrünü əda etməyə hazırlandır. Ey görənlərin daha bəsirətlisi, bugün məni öz hifzinlə və pis işlərdən qoruyan örtüyünlə qoru. Bismillahirrahmanirrahim. Əziz mümin bacı qardaşlar, hər vaxtınız xeyir olsun. Ulduzlar proqramında xoş gördük. Ramazan ayının 4-cü gününün son dəqiqələrində ən gözəl ləhzələri yaşayırıq. Artıq azana yaxınlaşırıq. Bu anları təbrik edirəm. Ona görə ki, müstəcab duanın müstəcab olan ləhzələridir. Bizi də dua edin. İnşallah bu gündə proqramımızda çoxlu video materiallar var, sizə təqdim edəcək. Həmçinin proqramda ulduzumuz olacaq, qonağımız olacaq, onunla tanış olacaqsınız. Amma proqramı bir rəvayətlə qısaca başlayaq. O da Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmləndir. Həzrət buyururlar, لِكُلِّ شَيْءٍ رَبِيْءٍ وَرَبِيْءٍ Rəbiyul Qur'an, şəhr-ü Ramazan. Hər bir şeyin məfhumun bir baharı var və Qur'anın baharı Ramazan ayıdır. Ramazan ayında çalışaq, Qur'anla münasibətimizi daha çoxaldaq, Qur'an oxuyaq mənasında və məfhumunu da başa düşməyə çalışaq. Və bizim bu dəqiqə bir reportajımız var beynəlxalq Qur'an yarışlarından. Onu sizə təqdim edirəm, buyurun baxın. بحبل الله جميعا
Bismillahirrahmanirrahim. Adım Aliyev Elzaman. Miladi təqvimimdə 1981-ci ildə dünyaya gəlmişəm. Və Quran sahəsində də ilk dəfə qədəm atmağımın səbəbkarı mənim zəhmətkeş, eyni zamanda Quran dərsi almış anam səbəbkar olub. 9 yaşında Quranı onun yanında xətm eləmişəm, qutarmışam. Və ondan da sonra Quran sahəsində çalışmağa başlamışam, daha da mükəmməlləşdirməyə doğru. 1995-ci ildən 2000-ci ilə qədər qiraət sahəsində İran Respublikasından Azərbaycana gəlmiş Ustad Seyyid Rəhmani mənə Quran qiraətindən, sot ləhnindən dərs keçib, böyük zəhmətləri olub. Efir vasitəsilə də ona salamımı çatdırıram, təşəkkür edirəm ustadımıza. Və ondan bu yana Azərbaycanda zaman gəldikcə biz Quran sevərlər icması təşkil eləmişik, Darul Quran. Bu Quran sevərlər cəmiyyətinin də mən münsiflə heyətinin üzvüyəm. Azərbaycanın bölgələrində, şəhərlərində Quran müsabiqəsi keçirdirdik və orada olan istedadlı gəncləri üzə çıxartmaq idi niyyətimiz və ondan sonra da belə gözəl, istedadlı hafiz, qarələr Azərbaycanda yetişdirmək və onların inkişaf etməsi üçün şərait yaratmaq idi. Bax, buna xidmət edirik. Artıq 20 ildən yuxarıdır ki, Quran sahəsində çalışırıq. Əlbəttə, görülən işlərdən desəm ki, tam razıyam, tam razı olmaq insanı inkişafdan saxlayar. Təbii ki, gördüyümüz işləri az bilirik. Quran sahəsində də şükür olsun Allaha, çalışmalar davam edir. Tələbələrimiz də var, əlhəmdülillah. Məsidlərdə, dini ocaqlarda Quran tədrisi ilə məşğul olan tələbələr var, dostlarımız, ruhaniyyət və gözəl qarələrimiz, Azərbaycanın gözəl istedadlı qarələri var ki, hal-hazırda indi bu il mən təmsil edirəm Azərbaycanı beynəlxalq Quran müsabiqəsində. Amma məndən öncə əziz qarələrimiz, Kamal qardaşımız, Hacı İlkin qardaşımız, Hacı Ruslan qardaşımız Azərbaycanı burada təmsil ediblər. Uzun illər öncə də Hacı Ruslan Qasımov dünya üzrə 5-ci yeri tutmuşdu. Bu bizim üçün hamımız sevindirici hal idi və İran Respublikasında da çox möhtəşəm qarşılandı və böyük deməli əks səda doğurdu. Çünki hamımız yaxşı bilirsiniz 70 il Azərbaycan xalqı Sovet rejimində yaşayıb. Müstəqillikdən bu yana bu cürlə nailiyyət əldə eləmək doğrudan da hamımız üçün sevindirici bir hal idi və şükür olsun Allaha ki, yenidən bu işlər davam edir. Əlbəttə, biz istəyərdik, arzumuz budur ki, bizim öz ölkəmizdə də Quran tədrisləri deməli, dövlət səviyyəsində biz istəyərik ki, tam şərait yaradılsın. İnşallah ümidvarıq ki, işlər də bu qayda yaxşılığa doğru gedir və inşallah ümidvarıq ki, o dövlət səviyyəsində Quran mədrəsələri, Quran məktəbləri inşallah xalqımızın ixtiyarında olur. İlahi, sənə and verirəm mübarək Ramazan ayının günlərinə. Sən bu ayda günahları yandıransan. Sən bu ayda bəndələrinə xüsusi nəzər eləyənsən. İlahi, bizi rəhmətindən kənar etmə. Quranla yaşamağı, Quranla bu dünyadan vidalaşmağı bizə nəsib elə.
İlahi her yerde Kur'an'ın ümmeti varsa, İslam ümmeti varsa Allah onları yerin göğün belalarından hifzele. Perverdiyara Kur'an ve Kur'an'ın ardıcılarını öz penahında hifzele. İlahi perverdiyara Kur'an'ı bizim için hayat kitapçası karar ver. İlahi perverdiyara Kur'an'ın ahlakıyla, Kur'an'da olan ayelerin hürmetine, Kur'an'ın ahlakıyla bizi ahlaklandır. İlahi perverdiyara Kur'an'ın inayetiyle bizi cehennem azabından koru. İlahi bütün mezlum Müslümanları Kur'an ayelerinin hürmetine and veririm. Tezliğine onları zalimlerin şerrinden, zalimlerin zulmünden onlara nicat ata eyle. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Azərbaycanlı qardaşımız Qur'an qarisi Cənab Əli Zamanın sözlərini, söhbətlərini dinlədik. Qur'an barədə nə gözəl söhbətlər elədilər və eyni zamanda söhbətlərini gözəl dualarla başa çatdırdılar. Biz də amin, ya Rəbbəl aləmin deyirik bu qardaşımızın dualarına. Əli Zaman qardaşla söhbətimizin başqa bir hissəsi də var ki, inşallah gələn günlərdə sizə təqdim edəcəm. Həm də gözəl tilavəti vardır ki, ondan bir hissə inşallah sizə təqdim edəcəyik. Günü gündən Azərbaycan Respublikasında qarilərin, Quran əzbərçilərinin sayı çoxalır və ümumiyyətlə Quran marifi getdikcə artacaqdır inşallah. Bəzi çətinliklər və problemlər də yenicə üzə gəlibdir. Ümid edirik ki, inşallah onlar da qaldırılar və cəmiyyətimiz arasında Qur'anın oxunması, Qur'anın başa düşülməsi artıqraq inşallah yayıla. Cənab Moin qardaşla ki, virtual şəbəkələrdən bizə material verir və o barədə danışır, birlikdəyik. Cənab Moin, buyur. Minnətdaram, Nəcəf Sadə. Bismillahirrahmanirrahim. Əziz, hörmətli tamaşaçılar, salam, hər vaxtınız xeyr, oruc namazınız qəbul olsun inşallah. Ulduzlar verilişinə baxırsınız, 00989253902780 bizim verilişimizə aid olan nömrədir. Həmçinin Instagram aydımız Ulduzlar Ortaq Xət 2017 bizimlə əlaqə saxlaya bilərsiniz. Əz hörməti tamaşaçılarımız, əlavə etməliyəm ki, paylaşılan materiallar və məlumatlar sizin öz adınız qeyd olunaraq inşallah bizim verilişimizdə yayımlanacaq, bizlə olun. Minnətdaram, Cənab Moin, inşallah ki, bizim aidimizə, ünvanımıza çatan video materiallardan, mesajlardan sizə təqdim edəcəyik. Amma görək, bugünkü Ulduzlar proqramının qonağı və ulduzu kimdir? Bir videomuz var, ona baxın, onunla tanış olaq. Buyurun. Bəli, bugünkü Ulduzlar proqramının qonağı və əslində ulduzu bir səhiyyə işçisidir. Onunla daha artıq tanış olacaq, amma bu kadrlar barəsində bir qısaca izah verim. O da budur ki, İran İslam Respublikasında gözəl bir adət ənənə yaranıb. O da budur ki, həkimlər yaxud həkimliyi oxuyanlar bir komanda yaradırlar. Təşəkkül formada və gedirlər o yerlərdə ki, oralarda məhrumiyyət çoxdur, vəziyyət ağırdır, kənd yerləridir, şəhərlərdən uzaq yerlərdir. Oralarda o kəslərə ki, səhiyyə xidmətlərinə ehtiyaclılar, onlara xidmət verirlər və bunu pulsuz edirlər. Bu uzun müddətdir ki, orduhayı cihadi adında, yəni cihadi olaraq, yəni könüllü
səfərbərlik adı ilə başlanıbdır. Səhiyyə bölməsində vardır, qeyri səhiyyə bölməsində də vardır ki, gedirlər kətlərdə müəyyən yerləri abadlaşdırırlar. Bu əziz qardaşlardan biri bugün bizim proqramın qonağıdır, cənab Həmid Vəhidi. Xoş gəlibsiniz, cənab Vəhidi. Sağ olasınız. Ramazan ayını da sizə təbrik edirik və minnətdarıq ki, bizim proqramda hazır olubsunuz. Buyurun, iki kəlmə əziz tamaşaçılarla həm söhbət olun. Bismillahirrahmanirrahim. Ben de Həmid Vəhidiyəm. Allah büyük nəmətçi tovfiq olubdur, yetişmişən xidmətizə. Əziz eləyin xidmətizə ki, biz və qol ediyərlər, bu işlə görməkdən çoxlu hala hədəfimiz buydu ki, o yerlər və o məntəqələr ki, və qol dəstəsliklə az idi, imkanatı behtaş deyə səyimiz buydu ki, təvanımız hətta eləyə bilək və qol xədəmatı sanlıq eləyək. Əziz həm şəhirlərimizə, həm ustanilərimizə təvanımız hətta, hala bir tədad dostlarımızla, həmkarlarımızla, hala qadri dərman və qolu təvanımız hətta istədik ki, mərdumun xidmətində olaq çoxlu bir tədad vaqən hala mərdumumuzdan vaydırlar ki, dəstəsliklə azdır. Əlləri çatmır, əlləri çatmır, eləyən millər. Mərkəzlərə və uzaqlardadırlar. Ona cəhət bizli hala istədik ki, bir əziz qardaşlarımızdan, bacılarımızla bir himməti eləyək, bir işi başlayaq da çoxlu xədəmat yetiyə bilək bilələrinə. Əziz qardaşımız cənab Həmid Vəhidi yalnız yüzlərcə, minlərcə bəlkə o dediyimiz həmən mütəşəkkil qruplardan ki, könüllü səfərbər olublar, onların içərisində ali səviyyəli həkimlər, ixtisaslı həkimlərdən tutmuş, hətta fəhlə həddinə qədər, yəni tələbədirlər, gedirlər fəhlə həddində çalışırlar müəyyən o yerlərdə ki, yoxsulluq var və çətinlik var. O qardaşlardan biridir, iştirak edibdir, biz ondan daha artıq danışacaq, həm söhbət olacaq, amma gözəl ləhzələri, anları yaşayırıq. Azan ləhzələrlə yaxınlaşırıq, duanın müstəcab olan ləhzələridir. Bunu da hamımız bilirik ki, o cümlə yerlərdən ki, onun xalqı bir az çətin vəziyyətdə, məişətləri bu dövrdə ağırdır, Azərbaycandır. Bu ləhzələrdə süfrələrin başında, iftar ləhzələrində hamımız birlikdə dua edək, inşallah süfrələrimiz bərəkətli olsun. Amin, ya Rəbbəl aləmin. Allah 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 Allah
Ey sevimli Allah'ım, eğer günah çirkabına bulaşsam, edep şallığından başka bir şeye layık olmayacağım. Bu çirkablar içinde kalmış olsam, özümü senin gazap ve şölelerinde yanmış göreceğim. Beni bütün xəterlerden koruyacak olan şey yalnız senin həsrətin ve sənə olan isteğimdir. Odur ki, öz sevgi ateşini kalbimde alovlandır ki, hidayet olunanların karvanından geri kalmayayım. Beni hadisə dolu heyretlendirici dünyanın öhdəsinə bırakma. Çünkü senin yolunda yokluk varlığın özüdür ve senden başkası için var olmak yokluk demektir. Ey arzulayan kalplerin dostu, aziz azərbaycanlı bazı kardeşlerimiz, bu dəqiqə azan deyilib de artık iftar süfrəsi kənarındasınız ve biz de sizin evinize qonağıq. Ulduzlar programı, bize de dua edin ve bu program sizin için təqdim olunur İran İslam Respublikasından. Ona göre ki, bu mənəvi anları, ləhzələri birlikte yaşayaq ve hayatımız nurla dolu olsun inşallah, bərəkətli olsun. Bunu da hatırlatmalıyam ki, bizim studiyada çoxlu zəhmətkeş həmkarlarımız var. İran İslam Respublikasında azanın dediyinə baxmayaraq Tehran şəhərində onlar hələ də ayaq üstədirlər. Yalnız bir çay içirlər və burada kameramənlər, studiyada olan digər əməkdaşlarım oruc ağız demək olar təqribən çalışırlar ki, bu proqram sizin üçün təqdim oluna, onlara da dua edin. İnşallah Allah oruc namazınızı kabul eləsin. Muin kardeşimiz, sizle birlikteyik. Buyurun. Cam Nəcəfzadə, çoxlu səslər paylaşıblar, göndəriblər.
Şahin kardeşimiz Bakı şəhərindən bir səs göndərib, onu birlikdə istərdim ki, bəli, dinləyək. Salam qardaş, hər vaxtınız xeyir. Allah Ramazan bayramınızı da qəbul eləsin inşallah. Oradakı bütün işçilərə, işçilərin Ramazan bayramı münasibətilə hamısını bayramını təbrik edirəm. Sizin də bayramınız mübarək. Efri gözəl, qəşəng məlumatlar verirsiniz. Bizim də xoşumuza gəlir. Ailəvi olaraq hamımız sizin verilişi izləyirik. Xoşumuza da gəlir. Bir də Ramazan bayramınız mübarək. Sağ Allah, özürüzü qəbul edin. Çox minnətdaram, cənab Şahin qardaşımız, bəli, Bakı şəhərindən. Cənab Nəcəf Sadə Qulluzdur. Biz də sizi salamlayırıq, ailənizə də salam deyirik. İnşallah ki, proqramımızı axıra qədər izləyəsiniz və proqram barədə söhbətiniz var, təklifiniz var, videonuz var, mesajınız var. Bu mesajlar həqiqətən bizim burada əməkdaşlar üçün qiymətlidir və onlara quvvət-i qəlbidir. İnşallah ki, oruçluğun axırına qədər bu proqramı daha yaxşı, bundan da daha yaxşı hazırlayıb sizə təqdim edə bilək. Amma bugün Ulduzlar proqramının qonağı və ulduzu cənab Həmid Həmididir, Həmid Vəhididir, bəli, tibb yardımçısıdır. Niyə ulduzdur? Ona görə ki, Həmid Vəhidi və onun qardaşları, dostları birlikdə, bacıları ilə birlikdə, iş yoldaşları ilə birlikdə hər neçə vaxtdan bir yığışırlar, gedirlər məhrum məntəqələrə, mərkəzdən, demək olar ki, avadanlıqlardan uzaq olan kətlərə və orada tibb xidmətləri verirlər pulsuz və bunları demək olar ki, özlərinə bir dənə vəzifə borc bilirlər və mənəvi yaşayışlarına bir dənə zəxirə və qalarğı salih əməl bilirlər. Ona görə bizim proqramın ulduzudur və mən bunu da xatırlatmalıyam ki, Azərbaycan Respublikasında da belə vəziyyət ağırdır bu cəhətdən. İnşallah ki, orada da belə qurumlar könüllü olaraq müəyyən adamlar içində yarana bilər. Həftədə bir gün ya ayda bir neçə gün eləyə bilərlər ki, edələr o kasıblara, yoxsullara, onlar ki, onların bizim boynumuzda haqları daha çoxdur. Xidmətlər verələr və beləcə cəmiyyətimizin sağlamlığına və inkişaf etməsinə kömək edilir. Cənab Həmid Vəhidi, siz buyurasınız ki, o sizin qurumda, o komandada, o bir neçə nəfər ki, birlikdəsiz. Kimlər var? Tibb yardımçıları var, bəd ixtisaslı həkimlər də var. Kimlərdir? Neçə nəfərsiz? Bəli. Əz elə xidmətsə ki, hala biz bu işi ki istəyirdik başlayaq, hala əvvəliyyəmiz tibb yardımçılarıydıq. Yəni ki, hala həkimimiz yox idi. Allah o, əvvəl başlayanda. Özünüzdə tələbə ediz, yəni danışçı. Özümüzdə, bəli, tələbə idik və bu fikir özümüzdə yarandı və şəxsi məndə. Əziz ustadımız, əziz dostumuz, Aydötür Nərimani ki, elə bu bərnamədə vaqən təşəkkür edən biləsindən himayət elədi və bu fikri idəni bizdə icad elədi ki, ağa, siz də eləyə bilərsiniz, düzdür, beqoli, həkim deyəsiniz, amma öz zəmininizda eləyə bilərsiniz, mərdumumuza xidmət eləyəsiniz. Bizdə hala Allah bir lütf elədi, tofiqi oldu. Başladıq və qolə startın buyduq, laf əvvəliyə startı Qərbalcəyi ilə başladıq. Niyaz Səncisə görə hala öz şəhrimizin ətrafında çoxlu zəminələrdən xoşluqlar nəmlədi, amuzişlər nədə sünədi, nədə amuziş haybihdaşdını mərdumumuza vəyək başladıq onunla. Siz haralısınız, cənab? Mən isalətən məralıyam. Məralıdır, amma hər halda biraz farsı kəlimələrdə çox işlədir, amma söhbəti başa düşülür. Siz, yəni, ilkcə bundan başladınız ki, müəyyən dərəcədə məlumat qazanasınız ki, görəsiniz ki, o kəsirlər səhiyyə cəhətdən məntəqədə, istədiyiniz yerlərdə nələrdən ibarətdir.
Orada hansı xəstəliklər var və nuxuşluqlar var? Bəli. Hala bunlar bu məlumatı toplayandan sonra nə edirsiniz? Bəli, əsası o hala gəldik, köməkli aldıq əziz həkim qardaşlarımızdan və olay da məqoli, sağ olsunla himayət elədilər, gəldilər və o birisi bərnamələrimizdə bizlə məqoli, gəldilər, məqoli, köməkləşdilər və əziz mərdumumuzun xidmətində olduq. Ki o birisi bərnamələrimizdə Allahın lütfi ilə eləyə bildik ki, məqoli, əziz mərdumumuzun xidmətində olaq. Şükür. Bəli. Xoş, bura qədər söhbətinizi biz sənə danışmağa mənə də təsir elədi. Xoş kəlməsi deyirəm tez-tez. Bura qədər sizin söhbətinizdən biz bunu başa düşdük ki, bir neçə tələbə yalnız Allah üçün və xalq üçün və özlərinin mənəvi düşüncələri üçün yığışırlar tibb tələbələri birlikdə qərara gəlirlər, gedələr məhrum məntəqələrdə xidmət verələr və yoxsul insanlara ki, tibb xidmətlərini rahatca maliyyə problemləri üzündən yaxud uzaq olduqlarına görə rahatca ala bilmirlər, onlara yardım edərlər. Əlbəttə dedim, bu qrup yalnız bir qrupdur və İranda yüzlərcə, minlərcə belə qrup var. Ali ixtisaslı həkimlər var ki, dünya səviyyəsində tanınmış həkimlərdirlər, gedirlər, bu xidmətləri verirlər. Bəlkə ayrı proqramlarda digər qardaşları da biz dəvət edəcəyik. Bu arada icazə verin, bir klipə baxaq. Ramazanla bağlı Vasif qardaşa və onun dostlarına ki, bu klipi hazırlayıblar. Təşəkkür edirəm, birlikdə baxaq. Ramazan, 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 xoş gəldin Ramazan. Ramazan, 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 xoş gəldin Ramazan. Var bir gecə olmaz ona oxşar Ramazanda, gözlər və ürəklər gülər ağlar Ramazanda. Çox hadisələr, möcüzələr var Ramazanda, aləm nur alır, Quranımız nazil olubdur. Gözlər yaşarır, natiqi Quran vurulubdur. Aləm nur alır, Quranımız nazil olubdur. Gözlər yaşarır, Həzrət Əlimiz vurulubdur. Ramazan, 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 xoş gəldin. Ramazan, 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 xoş gəldin Ramazan. Şeytanı bu ayda nəfsilə qoyar baş-başa insanı bu ayda. Kimdə gələ güc nəfsinə imanı bu ayda. Yəqin bilə ol kəsdə şərəf yüksələcəkdir. Xoş halına Allaha tərəf yüksələcəkdir. Yəqin bilə ol kəsdə şərəf yüksələcəkdir. Xoş halına Allaha tərəf yüksələcəkdir. Ramazan, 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 xoş gəldin. Ramazan, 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 xoş gəldin Ramazan. Elə
aclar hele bilmir nedir doymak. Onun için bize hoştur Ramazan ətrini duymak. Lazımdır bunu çok gezen insanlara yaymak. Her dende dönüp aç kalan insanlara baksın. İnsanlık anı taç kalan insanlara baksın. Her dende dönüp aç kalan insanlara baksın. İnsanlık anı taç kalan insanlara baksın. Ramazan, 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 hoş geldin. Ramazan, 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 hoş geldin Ramazan. Bəli, bu gözəl klipləri yaradırsınız. Vasif qardaş minnətdarıq sizə və cəmiyyətimizdə belə yayılır. Hamı istifadə edir, xoş hallar keçirir. Ramazan necə ki sizin şeirlərinizdə də var idi. Paşlıq ayıdır, bərəkət ayıdır və inşallah hamımız bu aydan bəhrə aparacaq. Moin qardaşımız virtual şəbəkələrdən yenə görək əlaqə yaradacaqdır. Nə təqdim edəcək bizə? Buyurun. Bəli. Cavab Nəcəfzadə Ustad Mücdiyə Ərdəbili bir ulduzlar barəsində şeir paylaşıblar. Çox minnətdaram Ustad. Açıblar indiki xalını ziyafət ulduzlar, edüllə əhli kəmalə kəramət ulduzlar, düşüllə səcdəgəh eşqə bigüman gecələr, kitab-ı eşqi edüllər kitabət ulduzlar. Çox minnətdaram Ustad Mücdiyə Ərdəbili. Cəmil Nəcəfzadə bizim çoxlu İran ölkələrindən İran ölkəsindən bizə baxırlar. Müxtəlif şəhərlərdən, Qumdan, Tehrandan, Təbrizdən, Ərdəbildən. İndi bir telefon bağlantımız vardı. Əziz tamaşaçılar, Təbrizin Üçdibin kəndindən cənab Rıza Rəncbərzadə. Alo. Alo, salam. Salam Rıza. Salam əziz dilərəm. Mücriye Qube Şəbəkəyi Səhər Cənab-ı Nəcəfzadə və Cənab-ı Muin Əbazadə və Şəbəkəyi Səhərin tamam işləyənlərindən təşəkkür edirəm ki, bu gözəl bərnaməni eləyə bilmişim ki, biz evlərimizdə sizlərə baxaq, doğrudan da ürəkdən söylürük. Minnətdaram Rıza qardaşım. Rıza qardaş, Ramazan günləri necə keçir? Çox gözəl, həmin ki, iftardan sonra İftar eləyə sizlərə baxırıq, doğrudan ürəkdən sönürük. Minnətdaram. Rıza qardaş, buyurun ki, hardan bizdən əlaqə bağlamışsınız? Əvvəlin gündən elə televizyonun ki, bərnamə Şəbəkə Səhərdə dediniz bu Telegram bərnaməsində. Bizdə olduq, ancaq ki, mənim bir qızım da vardı, Bağışlayın Hənnan adında. Gözəl əvvəl günündən elə gölü istəyicisizlə ola, hər saat 7 yarından otur televizyonun qabağında bəlkə Şəbəkə Səhərdə sizin bərnamə var. Çox sağ olun. Səsi də gəli. Allah saxlasın. Özü də istəyirdi danışa. Hala inşallah ayrı bərnamə var. Təbriz şəhərinin hansı kəndindən? Bəli, buyurun. Rıza qardaş. Çox. Təbriz şəhərinin hansı kəndindən buyurdunuz əlaqə saxlamışsınız? Şəhərinin Culfa məntəqəsinin Üçdübin kəndindən, Həkim Əbülqasım Nəbatının kəndindən. Rəhmətullah əleyh. Rıza qardaş, çox minnətdaram. Bizimlə əlaqənizi kəsməyin. Bizlə olun. Ürəyinizi bizdən bir eləyin. Çox sağ ol. Minnətdaram. İcazə versəz, mən iki bəndi, bu Ustad Müjdənin şeirini siz oxudunuz, mən də iki bəndini oxuyam. Çox gözəl yazıbdır Ustad Müjdə Ərdəbili. Buyurun. Sağ ol. Yəqin varındır fəna yerdə cahil insani, təriqə həqqə edirlər hidayət ulduzlar. Uzaqdır şə'n-ü şərafətdən ayrı söz yazmaq, verirlər avəmə, çünki şərafət ulduzlar. Hamınızı səlamlayıram, əlizi öpürəm, çox gözəl bərnaməzdən təşəkkür edirəm. Sağ olun, minnətdaram, xuda hafiz. Xuda hafiz. Cəm Nəcəfzadə, Təbrizin Üçdübün kəndi, rəhmətlik həkim Seyyid Əbülqasım Nəbatinin anadan olan yurdu buyurar ki şeirlərin birində eyləməsdəm bilmirəm ki meynədir
mina nedir, gül nedir, bülbül nedir, sümbül nedir, səhra nedir. Başka beytler var, ahir son beytinde bir təxəllüs işledib ki, dünyaya değer buyurur ki, yetti ömrün ahire sen bir nebati bilmedin, kimdi bu gözden bakır, ya dilde bu quya nedir? Çok sağ ol Rıza kardeşim, minnettarım, Canlı Cəfsada qulluq istəyirəm. Teşekkür ederim, ben de Rıza kardeşimize salam deyirəm, Ulduzlar programından onun ailesine ve kızına da salam deyirəm ki bizim programa tamaşa edirlər və onlara can sağlığı arzu edirəm buradan Ulduzlar programından və söhbətimizi biz davam edəcəyik. Hörmətli qardaşımız bugünkü programın qonağı cənab Həmid Vəhidi ilə ki tibb yardımcısıdır. Bir müddətdir ki bir xeyirli, bərəkətli yolun yolçusu olub və biz söhbət edəcəyik ki, siz bu yolda nə hiss etdiniz? Cənab Vəhidi, bu yolda olduğunuz müddətdə nə həzz apardınız, nə ləzzət apardınız və qərara gəlibsiniz ki, inşallah bu yolu davam edəsiniz, yoxsa necə? Əzizli xidmətçə ki, bizim bir əziz ustadımız var idi, mərhum Ayı Döhtü Hüseyinzadə, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şəhrimizin nümayəndəsidir. Bizə həmişə tövsiyəsi üçün dostluğumuz da var idi. Əlavər o, tövsiyə elə deyirdi, maz indi və aniyim ki, aram nə girim, mociyim ki, asudəgi ma ədəmi mast. Hala bu türkə məsəl dilində budur ki, yəni... Həyatda yəni çalışmalıyıq həmişə. Bəli, o kəsi ki, gəlibdir bu işin, deyil, başlayıbdır. Gerek bilir, bir vazife insanısı vardı merdumuna nisbət. Ve gerek o vazifesine emel edelim. Hala biz de hesb-i hali bu işi ve golü de başlamışıq bu işi ve bu libası giymişik. Az nəzəri insanı öz vazifemizdir ki, öz həmin oylarımıza, təvanımız hətta köməkli eləyək ve xidmətdən də olaq ve golü eləyə bilək ki, mərdumumuzun dərd rəncindən azaldaq, o əzizlər ki, biləxərə dəstəklə azdır, nəinki məsələn yoxdur, azdır imkanatı behdaş deyə, xidmətdən də olaq təvanımız hətta. Çox sağ olun, minnətdaram əziz Vəhidi qardaşımız ki, imkan daxilində çalışırlar, kömək edələr və çoxlu əlimizdən işlər gəlir ki, biz də öz növbətimizdə eləyə bilərik bu cür işlərdən, bunu işlərdən yerinə yetirək. Reportajımız da elə səhiyyə barəsindədir və səhiyyə cəhətdən demək olar ki, ehtiyacı olanlara kömək etmək barəsindədir. Birlikdə ona baxaq reportaja. Buyurun. Allah ölməyən qəşəhiyyəti yəbirliyə mətləbiyə yox. İranda deyildi ki, həm növbətdəydi, həm Xuncilidə İranda əvvəl oldu San Ərdəbil 1524 dənə qan verməklə və 1527 nəfər növbətə gəldilər, yazıldılar ki, ərbəyiləcək qan verələr. İndi də əhiyyə gecələrində özü cəriyyələrsiniz, bizim əziz mərdumumuz bəran ki, mərduma köməkli edəsinlər və bino, özlərinə bino vəzifə bilirlər, gəlirlər bu işi görürlər, biz ona görə istəyirik ki, ayın əvvəlindən, orucluğun əvvəlindən bu işi görsünlər. Valla Ramazan ayı qəşəngdir. Hər insan məsələn təklifi var, məsələn bu oruçlu bu Ramazan ayı məsələn Allah qapısını açar. Ki Allah qapısını açırıbdır. İnsan özü gərək bu istifadə edə bu Ramazan ayının zadından. Əvvələn budur ki, xo, öz həm növbə kömək eləyirsən, şahid
öz qanım bahis olur ki, birinin canını cad verir. Fərq eləmir ki, hər müqə adam 4 aydan, 5 aydan bir qan vermək elə adamın özünə də yaxçıdır. Ondan minnət hər cür eləyə bilərlər hamı bir-birinə kömək eləyə. İndi biri qan vermək ilə, biri zəhərlə ilə, pul ilə, öz qanı ilə, bir dənə qəza xeyr eləmək ilə, hər nə bağışlamaq ilə. Bizdə var yoxumuz bir dənə qanımız idi. Gəldik qanımızı verək, millətimizə verək. Bu امر خداپسندانه و فضیلت داره خوندهی برای بیماران من توخ توصیه الیام به عزیز همشهرلرمیز به خصوص اردبیل شهرشی بی شهر مذهبی دی و نزات جان بیماران دا توخ سیلر سهم مالالار اللهم شکرم کی منم بی گتره از قانمدان از هم نومز به قول دیلر جان نجات فرم Bəli. Bizlə eləyə bilərsiniz WhatsApp-la, yoxsa Telegram-la əlaqə saxlayasınız. Cənab Moin, proqramımızın axır dəqiqələridir. Buyurun, yenə WhatsApp-da, Telegram-da nə var? Son hissədə bir də təqdim edirəm. 0098-900-925-2780 bizim verilişimizə aid olan nömrə. Kərbəlayı Ata Bakı şəhərindən bizi salamlayıblar, oruz namazınız qəbul, biz sizi dinləyirik. Çox minnətdaram, Kərbəlayı Ata qardaşımız, çox minnətdaram, təmnəzifləri. Sağ olun, minnətdarıq, Kərbəlayı Ata, biz də sizi salamlayırıq. Proqramımız davam edir, demək olar, proqramın vaxtından çox da qalmır. Bir neçə dəqiqə yalnız qalır, cənab Həmid Vəhidi qonağımızdır, bizim proqramın ulduzudur. Cənab Vəhidi, onları ki, gedirlər bu uzun yolları, məsafəni kətlərə yaxud uzaq məntəqələrə çatırlar. Bir gün, iki gün vaxt qoyurlar. Özü demək olar ki, fikirləşəndə bəzən elə adamlar var ki, deyərlər ki, o vaxtı ora qoyunca qalaram, qazanc əldə edərəm, işləyərəm, çalışaram, pul qazanaram. Amma bəzi adamlar da vaxtlarını o yolda qoyurlar ki, sonra həyat üçün qazanc əldə etsinlər və eyni zamanda bəzi ürəkləri ki, onlarda inciklik var, onlarda demək olar ki, narahatçılıqlar var, onları sevindirsinlər. Sizcə bu mədəniyyət, bu iş bizim cəmiyyətdə nə qədər yayılıb, nə qədər çoxdur, hansı şəhərlərdə, hansı ustanlarda, nə qədərdir? Ərz edin xidmətsə ki, Azərbaycan mərdumunun hala bir təəssübü ki, vaydı, çox bir-birlərinə vaqən, vabəstədirlər mərdum. Mehribandırlar. Çox mehribanlıqla var bir-birlərinə. Və səillər budur ki, hala əgər ki, bir şəxsin bir müşkülü var idi bir yeydə həmmə gəmmirlər, budur ki, o mərdumun qulluğunda olarlar və köməkli eləyərlər, təvanla həttə. O həttə ki, eləyə bilirlər, məqoli, hala... İnşallah. Biz də, məqoli, istəyirik. Və Allah tövfiq eləsə istəyir, bundan bu yana da idamə tapa bu işləy və mərdumumuzun xidmətində olaq, bundan artıq qulluq eləyək mərdumumuza, inşallah. Minnətdaram, cənab Vəhidi, vaxtımızın demək ilə azlığına görə sizinlə artıq rəq danışamırıq. Eyni zamanda cənab Vəhidi bu sujetlərin arasında mənə dedilər ki, yaxçı Azəri danışamır çət. Biraz çətindir biləsinə, amma hər halda biz sizin sözünüzü aldıq və əziz tamaşaçılar da aldılar. Cənab, bəli, burada Həzrəti Ayətullah Amilinin söhbətləri hazırdır. Birlikdə işləyək, buyurun. بسم الله الرحمن الرحیم عزیز درون محضر نسلامون واردی عرض ادبم واردی
Mənim əzizlərim, dini Allahu Teala öz qeyrətindən vəz eləyibdir. Allahın ehtiyacı yoxdur dinə. Allahın ehtiyacı yoxdur bizə. Ehtiyacı yoxdur bizim ibadətimizə. Amma biz hər nə yox Allaha mənsubuq. Olmaz ki biz Allaha mənsub olaq, Allahın bizə qeyrəti olmayaq. Rivayətdə var, min qeyrətihi hərrəməl fəvahiş. Allahu Teala öz qeyrəti ilə fəvahişi haram eləyibdir. Fahişəni, zinanı haram eləyibdir. Niyə? Çünki zinada insan sınar. Zinada insan dağılar. Allah görsətməsin, üzdən rəqlarını işinən insan küldən yerlə yeksan olar. Allah razı deyir, olur ola bəndəsinə. Ona görədir ki, Allah-u Mütal gətirib, əhkam qoyubdir. Namazı qoyubdən sən Allahın mühazatında dayanasan. Üzbə üz Allahla danışasan, üzbə üz Allahla danışmaqlığından insanın nəfsində bir qüdrət tapılar ki, xeybərin qapısını götürər. Əmir Aleyhisselam buraya, mən xeybərin qapısını götdüm, 40 kişi tərpədə bilmədi, dəbərdə bilmədi. Əmir Aleyhisselam buraya, mən bunu götdüm, Ma qələtü xeybər bi qüvvətin cəsədiyyə və la hərəkətin qəzayyə. Xeybərin qapısı. Mən cəsəd gücü ilə qalxızmadım, yemək gücü ilə qalxızmadım. Bəl bi nəfsin, bi nuru rəbbəhə müstəziyyə. Mən bunu bi nəfsinlə qalxızdım, ki o nəfsim ışıqlanıb. Nə ilə ışıqlanıb? Mahnı ilə, haram ilə, günah ilə, rişvə ilə, uğurluq ilə. Yox, bi nəfsi ki bi nuru rəbbəhə müstəziyyə. Allahın nurundan istizaa alıb, ışıqlıq alıb. Nuraniyyət alıb. O da ki, Əmir Aleyhisselam buyurdu, məni heç kəs tanıya bilməz. Həqqi mərifətimlə o cürə ki, cərəh məni tanıya, o cür tanıya bilməz. Məcəlin ki, etiqadı bu ola ki, mən nuraniyyəti məhziyəm. İndi beləncə bir şəraitdə Allah-u Mütal gətirib oruçluğu qərar veribdir. Oruçluq buna görədir ki, insanlarda gözəl ehsas tapıla. İnsanlarda gözəl əvatif tapıla. İnsanı atifəsi ilə tərif edərlər. İnsanı ehsası ilə tərif edərlər. İstəyirsən bir şəhərə qiymət verəsən, Çoro şəhərdən nə qədər gözəl ehsas var. Çoro şəhərdən nə qədər gözəl əvatif var. Əgər bir şəhər içi orada hamı deyə mənim bölkümü yelə aparmasın, hər nə olay olsun, o şəhər müsəlman şəhəri deyir. Əsələn, insan şəhəri deyir. Orucun bir dənə əsəri budur, insan aclığıyla özündə kasıbın, yoxsulun, fəqirin, füqaranın ehsasını yarada. Necə deyir, sənin yanında uşaq olsa, O qədər öz ücəti aşağı ata, uşağın ehsasının özündə yaradasan, tonu tərbiyyət eləyə biləsən, cəmiyyədə o cürdür. Cəmiyyədə pıllı insanlar, mütəməkkil insanlar gərək dərk eləyələr, yoxsul nə çəkək. Ta yoxsulun qəmində şərik olurlar. Bunu oruçluq düzəldir. Bəli, Həzrət-i Ayətullah Amilinin söhbətlərini eşitdik. Allah vücudunu bəlalardan uzaq eləsin. Ulema həqiqətən böyük bir nemətdir bizim cəmiyyətimizə. Nə gözəl ürəyə yatan və ürəkdən gələn söhbətləri var və Əhl-i Beyt əleyhissalamın məarifi və rəvayətləri ilə belə alimlərin ürəkləri ışıqlıdır və ışıq saçırlar və necə ki, bizim əziz qardaşların biri virtual şəbəkədə bizim qrupumuzda yazmışdır. Ulduzlar proqramında Cənab Həzrəti Ayətullah Amilinin söhbətləri bir günəş kimi ışıq saçır. Elədir, mən də ərz olsun vaxtımıza çox az qalır. Bir rəvayət istəyirəm oxuyan proqramın axırında. Tuba lemən zəməə ovca əlillah ulaikəlləzine yəşbəunə yəvməl qiyamə. Bu rəvayət Həzrəti Rəsul sallallahu aleyhi və aleyhi və səlləmləndir ki, buyururlar, xoş o adamın halına ki, Allaha xatir, ac qala, susuz qala, bu adamlar o kəslərdir ki, qiyamətdə Allah onları özü sirab edəcək və onlara qida verəcək. İnşallah ki, biz də o cümlə adamlardan olaraq. Cənab Həmid Həmidi bizim qonağımızdır. Cənab Həmid Vəhidi mən. İkinci dəfədir Həmidi deyirəm. Buyurasız, axır cümlələrinizi buyurasız, arzunuz nədir? İnşallah özünüz də tələbəsiz, ali təhsil alırsınız. Gələcəkdə arzunuz nədir və duaz nədir? Buyurun, bir dərgah haqqında vaxtımız var. Ben də Allahdan hala tövfiq istəyəm. Bir qüdrəti inayət eləyə ki, çoxlu bu həddə ki, vaydır, bundan da artıq
mərdumumuzun xidmətində olaq. Biləxərə o kəsi ki, bu libası giyibdir, vəzifəsi budur ki, mərdumun xidmətində olaq. Və Allahdan təvan istəyirik ki, günbəgün bundan da artıq o bir dostlarımızla mərdumumuzun xidmətində olaq. Nə tənha öz mərdumumuzun, bəlkə hala təmami əşxas, təmami əfrad, qüzəşdi əz bu iki məsələn, bu Azərbaycanlıdır, bu Farsıdır, səvayi əz bu məbahis, kulli mərdumumuzun xidmətində olaq. Təşəkkür edirəm, cənab Vəhidi, vaxtımız daha yoxdur. Əziz tamaşaçılar, proqramın axırıdır. Ömrümüzü bərəkətli yaşayaq və ömrümüzdə çalışaq ulduz olmağa. Hamınızı mehriban Allah'a tapşırıram, sağ qalın.